Salam hörmətli izləyicilərimiz, bugün yenə bizim videolarımızdan birini seyr edirsiniz. Bugün biz təkrar rinoplastikanın fəsadları və səbəbləri haqqında danışmaq istəyirik. Ümumiyyətlə, rinoplastika çox tətbiq olunan bir əməliyyatdır. Ancaq Azərbaycanda rinoplastikanın fəsadları, fəsad ehtimalları daha yüksəkdir. Bunun da təməl səbəbində rinoplastikanın Azərbaycanda ümumiyyətlə plastik əməliyyatların böyük bir hissəsinin professional plastik cərrahlar tərəfindən deyil, qeyri-peşəkar, bu işi yaxşı bilməyən, yetərli təcrübəsi və savadı olmayan həkimlər tərəfindən icra olunmasında əlaqədardır. Bütün dünyada rinoplastikaların təxminən 10-15% təkrar əməliyyat olursa, reviziya gedirsə, bu professional plastik cərrahların statistikasıdır. Azərbaycanda bəlkə də bu rəqəm 40-50% yaxındır və bunun da yenə də araşdırsaq təməl səbəbində qeyri-peşəkar insanların bu əməliyyatlarla məşğul olmasının səbəbidir. Ümumiyyətcə, plastik cərrah olmaq çox uzun müddətli və əziyyətli, məşəqqətli bir yol keçmək deməkdir. 6 il tibb fakültəsini oxuduqdan sonra yüksək bilik və bacarıq səviyyəsi olan tələbələr, yəni gənc məzunlar, gənc həkimlər təkrardan imtahana gedirlər və rezidentura, plastik cərrahiyyənin rezidenturasını qazanırlar və təxminən 6 il müddətinə də bu rezidenturada təhsil keçərək plastik cərrah olurlar. Rezidenturalar bütün dünyanın çox ölkələrində var. Məsələn, bizim rezidenturamız Türkiyə Respublikasındandır. Bu, məsələn, sənəd mənim 2003-dən 2010-cu ilə qədər Türkiyə Respublikasında rezidentura keçdiyim, yəni onlar da asistentlik deyilir, təlim-tərbiyə aldığımın bəlgəsidir. Hal-hazırda Azərbaycan Tibb Universitetində də bu rezidentura sistemi var və tələbələrimizə, gənc həkimlərimizə bu ixtisas yenə eyni müddətə keçilir. Ancaq Azərbaycanda plastik cərrahiyyə fəaliyyəti ilə məşğul olmağa əsas verən əsas sənəd şəhadətnamədir. Səhiyyə Nazirliyinin vermiş olduğu şəhadətnamə. Burada şəxsin adı, familiyası və onun Azərbaycan Respublikası ərazisində plastik cərrahiyyə fəaliyyəti ilə məşğul olmağa icazə verən bir hüquqi sənəddir. Əmin ola bilərsiniz ki, bunu almaq kifayət qədər çətindir. Məsələn, mən bu sənədi 2012-ci ildə almışam. 2010-da, baxmayaraq ki, Türkiyədə mən rezidenturanın təhsilini bitirmişəm. Tam 2 il bu sənədi almaq üçün biz gəlmişik, hazırlıqlar, imtahanlar və müxtəlif hazırlıq mərhələlərindən keçdikdən sonra bu sənədi bizə veriblər. Siz də mütləq getdiyiniz həkimlərə, yəni plastik cərrah olduğunu iddia edən şəxsdən bu sənədləri tələb edin, onun rezidentura diplomunu və Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin vermiş olduğu şəhadətnaməni tələb edin və bunlara baxın. Əmin olun ki, bu həkim plastik cərrahdır. Və bundan sonra siz o şəxsə öz sağlamlığınızı, öz orqanlarınızı, üzvlərinizi etibar edə bilərsiniz. İstər əməliyyat, istərsə də qeyri-operativ, qeyri-invaziv metodlarla lazım olan problemlərinizi həll edə bilərsiniz.